Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən sağ olsun. Məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldir, təkil ağlama. Canım, ağlama. Canım sevgilim, bağışla beni, seni tek koydum. Ben Rüstemov Rövşen'in anasıyam. Rövşen ayın 21'i seferberliğe çağırılıb. Ayın 21'i gece gelmiş Rövşen'le çağıran kimi Rövşen bu dakika çıxıb yola. Gəlmişim, maşın tutmuşuq, gəlmişim, oradan da Rövşəni yola salmışam. Ayın 27-si hər gün danışırdı Rövşən ki, mama buradayam, yaxşıdır, vəziyyət budur, yaxşıdır. Onda hələ müharibə yox idi. Amma 27-si Rövşən danışdı. Dedi mənə ki, mama buyurun bizə paltar veriblər, deyəsən bizi bıraxmayacaqlar. Elə 27-si də müharibə başladı. O günlər Rövşən qabaqda olub. Çünki Rövşən, əsgəridə Rövşənlə Fəxri Fərman gəlmişdi. Rövşən kiçik briqada komandiri idi əsgəridə. Rabitəçi olub. Yəni ki, seçilmiş uşaqlardan biridir Rövşən. Elə ona görə də Rövşən elə müharibədə qabaqda idi Rövşən. Hər dəfə danışanda deyirdi ki, mama qorxma, erməni yoxdur, ermənini qovmuşuq. Çox arxan eləmişdi məni, çox. Erməni yoxdur burada, erməni yoxdur, qovmuşuq, yaxşıdır, hər bir şey yaxşıdır. Ayın 5-i axşam üstüydü, danışdı mənə. Demə, onda Rövşən gedirlərmiş, qabağa çıxmamışdan danışırlarmış. Çünki onun döyüşü yox, maşınla danışdım mən. Rövşən şəhid olandan sonra dedi ki, Rövşən sizinlə danışanla 2 saat sonra şəhid olur. Onlar döyüşə çıxmamışdan qabaq evlə danışırlarmış. Amma Rövşən mənə heç nə demirdi. Elə deyirdi ki, mama yaxşıdır, hər şey yaxşıdır. Ayın 5-i danışıb, elə 5-i də Rövşən şəhid olub. 5-i şəhid olub, 6-sı da gətiriblər, 7-si Rövşəni dəfn eləmişik. Rövşən seçilmiş uşaqlardan biriydi də. Rövşənin yancı, nə biləm, nə cür deyim ki, xasiyyəti, o qədər Rövşən, nə qədər ki ananı istəyirdi, vətənin də demək elə istəyirmiş Rövşən. Nətər anaya istəyə verib, öz sevdiyi qıza elə istəyə verib. Nə bilim, Rövşən seçilmiş uşaqlardan biriymiş də Rövşən. Seçilmiş uşaqlardan biriymiş. Nə bilim, Allah, nə deyim. Deməklə qutaran şey döyülür. Çox. Rövşənlə danışsam, çox sözlər danışsam, hazır deyməklə qutaran şeydir. Bir git qəhrəman oğlan imiş ki, özü getdi düşmənlə döyür.
döyüşdə. Düşmənlə döyüşə-döyüşə də anasına heç nə bildirmirdi. Heç nə bildirmirdi. Deyirdi, heç nə yoxdur, heç nə yoxdur. Narahat olma. Ot yağırdı başına, amma deyirdi, heç nə yoxdur. Erməniləri düz, Yerevan'a qədər qalacaq. Mən fəxr edirəm ki, nə qədər kədərlərlə o qədər də fəxr edirəm ki, mənim elə belə qəhrəman oğlum varmış. Çıx, tarix qoydu getdi. Özüm tanıtdırdayım. Tarix qoydu getdi. Bir ona şey edirəm ki, anasın tək qoydu getdi. Rövşən haqqında o qədər sözlərimiz, o qədər xatirələrimiz var ki, o yaşının az olmağına baxmayaraq gənc 21 yaşında onu təlimə çağırdılar, təlim adı ilə təlimə getdi. Yəni, gedəndə işi onun yaxşı işləyirdi, yaxşı pul qazanırdı, şirkətdə işləyirdi. Anasını işləməyə qoymamışdı, anası, atası rəhmətə gedəndən sonra çox əziyyət çəkib, halal zəhməti ilə uşaq böyütmüşdülər, böyütmüşdü. Yəni, o artıq özünü dərk eləyəndən, artıq 21 yaşı olandan dedi, ana qoymayacam işləyəsəm. Mən varam, səni mən saxlayacam. Sən, qardaşın da ürək xəstəsidir, heç onu da, qardaşını da, anasını da o təmin eləyirdi. Amma bir zənginə, bircə zəngə bənd oldu ki, kifayət elədi ki, Rövşən, sənə çağırırıq, vayinkomata gəlməlisən. İşini, hər şeyini o bıraxdı ki, mən lazımam, mən getməliyəm vətənə. Deməli, təlimə çağırıblar, hələ onda səfərbərliyi elan olunmamışdı. Elə onu ilə də Rövşən həmin dəqiqədən etibarən getdi. Çox vətənpərvər idi. Rəhmətə gedəndə də onun əskər yoldaşları, müharibə yoldaşlarından, sağ qalandan, qazi olanlardan danışanda, onlar danışanda deyirlər ki, Rövşən yaralı yoldaşlarımıza özü yaralı olurla, onlara nə qədər kömək göstərib, onlara nə qədər yardım göstərib və sonda özü də elə döyüş deyərdik bölgəsində, döyüş meydanında həlak olub. Amma döyüşə getdiyini heç vaxt deməyib. Həmişə deyib, ana, narahat olma, erməniləri qovmuşuq, ta Yerevana qədər qovmuşuq erməniləri. Burada erməni zad yoxdur. Amma demə, anasını sakitləşdirmək üçün, anasına təskinlik vermək üçün o sözləri deyibmiş. Əslində, o ən qaynar nöqtədə, su qovuşanda, ən qaynar bölgədə o hər gün gedib qayıdırmış, amma günlərin bir günü də zəng eləməyəndə artıq. Sabahsı günü biz bildik ki, Rövşən balamız ən yüksək məqamı ucalıb. Şəhidlərimizdən biri kimi ən yüksək zirvə, şərəfli bir ölümə layiq görülür. Biz Rövşənlə fəxr eləyirik. Atası sağ olsaydı, o da fəxr eləyərdi. Əlbəttə, hər bir ailəyə bu çox böyük bir itkidir. Evlat itkisi, hər bir valideyn başa düşər ki, nə dərəcədə o ağır itkidir. Amma onun qanında general qanı var idi. Çünki onun ulu babası Tərlan Əliyərbəyev özü general olub, Azərbaycanın görkəmli şəxslərindən biri olub, atasının babası. Yəni, onun o qanında var idi o. Vətənpərvərlik hissi hər şeydən önəmiymiş ona. O gedəndə anası ağlayanda deyib, ana ağlama. Ağlama, o qədər orada oğlan var, onların da anası var. Mən də onlardan biriyəm, sən də o analardan birisən. Ağlama, lazımıq, gedirik, deməli biz eləməli, kim eləməlidir? Vətən övladıyıq. Biz onu çox
büyük hürmetle alırıq, yandırır, ama biz fəxr edirik ki bizim Rövşən kimi, benim Rövşən kimi kardeşim oğlu var. Fəxr edirik ki belə evlatlardan 3000 şəhidlerimizden biri de bizim ailemizde Rüstəmov Rövşən Orxan oğludur. 22 yaşı rəhmətə gedəndən sonra tamam. Allah rahmet eylesin, cəmi şəhidlərinizə. Ve şəhid Rüstəmov Rövşənin xalasıyam. Bütün şəhidlərin xalasıyam. Yəni mən bu bir ildə görmüşəm ki, öz bacımın timsalında şəhid anaları nələr çəkiblər. Mən bütün şəhid anaları, başda da bacım olmalar, hamısının qarşısında baş əyirəm, onlara səbir diləyirəm. Onların fəxr etsinlər ki, o cür igid balalar böyüdüblər. Görüşən haqqında danışmaq mənim üçün çox ağır. Bilmirəm, heç necə danışım, Görüşən nə bilmirəm. Evin elinde, hele sevimlisi gibi, evinde, hamımızın da, yakınların da, Rövşən ne diyeyim, Rövşən kimi oğullarıydı. Elin evladıydı. Elin evladıydı. Ağlı balıydı. Müharibəmiz 30 illik müharibədə biz çox şəhidlər itirdik. Vaxtında Rövşən atası da döyüş bölgəsində 90-cı illərdə iştirakçı olub. Amma qismət, qələbə qisməti Rövşənə qismət olub. Bu, o vaxtı heç doğulmamış, o vaxtı heç hələ anadan olmamış igidlərimizin boynuna düşüb. Bu 44 günlük müharibədə Rövşən kimi o qədər 3000-ə yaxın şəhid və minlərlə də qazimiz var. Deməli, Azərbaycanın belə qeyriyyətli, belə mərd övladları var, olacaq da. Lazım olsa vətən uğrunda canlarını qurban verməyə hazır olan övladları var Azərbaycanın. Rövşən kimi övladlar, Rövşən kimi oğullar yetişdirən ölkədə Azərbaycan ölkəsi bir tək prezidentin bir tək çağırışı ilə minlərlə cavanlar müharibəyə can atdı ki biz getmək istəyirik, nə qədər könüllülərimiz oldu bizim. Yəni belə övladlar böyütmüş analar var, belə evladları tərbiyələndirmiş müəllimlər var, məktəb var, xalqımızın evladları bu cürə, yəni bu ruhda böyüyüblər. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Rövşən kimi şəhidlər o tək ailələrə məxsus olan uşaqlar, övladlar deyil. Onlar bütün Azərbaycan xalqının, onun ürəyində Azərbaycanla bir döyünən, vətənpərvər olan hər bir kəsin ürəyində bu övladlar həm onların evladıdır, həm də onların ürəyində yaşayır. Biz hamımız baş əyirik. Qazilərimizə minnətdarıq, iştirakçılarımıza, müharibə iştirakçılarına da minnətdarıq. Onlar bu müharibəni qazandılar, qələbəni. Onlar torpaqlarımızı geri aldılar, başımızı uca elədilər. Yəni, sıxılırdıq ki, Qarabağ işğal altındadır. İşğaldan azad elədilər. Bizi bu möhnətdən, bizi bu, necə deyim, əziyyətdən, bizi bu xəcalətdən azad elədilər prezidentimizin sayəsində, onun çağırışı ilə, onun rəhbərliyi ilə hamısı ona və xalqımıza minnətdarıq. Həqiqətən də Rövşən özü gedəndə, yola salanda mən Rövşəni,
Onu da bilmirdi Rövşən müharibədi. Girəndə elə belə mənə zarafat elədi. Dedi ki, erməniləri düz İrəvanacan qoyacam, gülüşdü belə. Bilmirdi müharibədi. Həqiqətən də elə qoydular, vətən sağ olsun. Borcun yerinə yetirdi. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Thank you.
cal emaneti, o demaneti. Ona görə bugün mən şəhid anaların qarşısında baş əyirəm. Hər birinizin evladı bizim evladımızdır. Bilin ki, yanınızda bizim kimi dəyərli analar var. Baş əyirin qarşımızda. Çox xahiş edirəm, bir dəqiqəlik sükutla şəhidlərimizin ruhunu anaq və sonra dövlət ümumi səslənsin. Təşəkkür edirəm hər birinizə baş əyirəm qarşınızda ki, bugün bura Rövşən balamızı anım gününə yaşmış. Sağ olun ki, bugün bizim dərdimizə şərifsiniz, bizim dəsiz. Yaşasın Azərbaycan xalqı. Yaşasın Ali Baş Komandan ki, bizim qələbəmiz, xalqımızın qələbəsi bugün Rövşən kimi oğulların qanı qanısına əgər ərsəyə gəlibsə, oğlanlarımızın, şəhidlərimizin qanı yerdə qalmadı. Və hər bir Azərbaycanlının damarında qanında axır. Ürəklərinə məskən başıb, ürəklərinə yer tapıb. Reyhan xanım, mən sizə nə deyə bilərəm?
sizə Allahdan səbir diləyirəm. Əlinizdən heç nə gəlmir. Amma bugün siz bilirsiniz ki, Rövşənin ruhu cənnətdədir. O bugün şəhadətə qorxdu. Qəhrəmancasına döyüşüb və şəhidli zirvəsi məqamına ucalıb. Ağlamaq lazım deyil. Biz fəxr edirik ki, Rövşən kimi oğullarımız var. Və biz bu torpağın xanımlarıyıq, analarıyıq, Rövşənlərin analarıyıq. Onlar sizin kimi analar böyüdür. Yaşasın Azərbaycan xalqı. Var olsun ölkəmiz, var olsun ölkəmizin sizin kimi anaları. Baş əyirəm qarşınızda. Çox sağ olun. Baş əyirəm, bu cürə vətənpərvər, vətən uğrunda qabağa gedən, öz yaralı müharibədə yaralılara kömək göstərən, sonda özü də şəhid olan Rövşənin yetişdirən xalqımıza minnətdarlığımı bildirirəm. Çox minnətdaram ki, bizim Respublikamızın, bizim millətin bu cürə vətənpərvər övladları var. 44 gün ərzində müharibəni qazanan, illər uzunu
30 ildir bu möhnəti daşıyırdıq biz. Onların sayəsində, qazilərimizin sayəsində, prezidentimizin sayəsində biz bu qələbəni qazandıq. Allah onlara rəhmət eləsin, onların ruhu qarşısında baş əyirik, yaşadırıq, həmişə də yaşadacaq. Var olsun onları tərbiyə edən valideynlər, onları tərbiyə edən məktəbdə müəllimlər, sağ olun, bu cürə biz vətən uğrunda canını fəda verməyə hazır olan gənclər yetişdiririk. Bu özü böyük bir əmək, böyük bir əziyyətdir. Sağ olun, çox sağ olun. Rövşənin bibisi kimi, xalası da buradadır. Bilirsiniz ki, bugünkü şəhidlərimizin bugün anım günüdür. Rafiq müəllim də buradadır, icra nümayəndəsi kimi. Çox minnətdarıq. Göstərdiyimiz şəhid ailəsində göstərdiyimiz qayğıya görə xəbərdarıq. Minnətdarıq sizə. Çox sağ olun. Sağ olun.